Dubayın Yollar və Nəqliyyat Komitəsi metro stansiyalarının təmizlənməsi üçün ilk robotları işə çıxarıb. Moderator Azın Rusiya mediasına istinadla verdiyi xəbərdə deyilir ki, süni intellektlə idarə edilən yeni avadanlıqların sınağı Union metro stansiyasında həyata keçirilib. Sınaq zamanı məlum olub ki, robot ərazisini insandan daha effektiv təmizləyir və bununla yanaşı təmizləmə üçün daha az su sərf edir. Onu müxtəlif təmizləmə rejimləri üçün proqramlaşdırmaq mümkündür. Belə robotların iş zamanı praktiki olaraq operatora ehtiyacı olmur. Cihazlar maneələri atlayaraq toqquşmaların qarşısını ala bilən və müəyyən bir istiqamətdə hərəkət edən sensorlarla təchiz edilib. Süpürgəçi robotun hündürlüyü 128 cm-dir. O 90 litrə qədər su daşıyır. Sevinirik ki, artıq metroları, küçələri və s. də robotlar təmizləyəcək. Ancaq unutmayaq ki, bu yenilik də işsizlik təhlükəsini daha da artıracaq və hazırda dünyada süpürgəçiliklə ailələrin bir dəhər dolandıran milyonlarla insan işsiz qalacaq.